Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah rabbil alamin ve salatu vesselamu ala sayyidina Muhammed. Allahu tayyibin at-tahirin. Bihim natawalla wa min a'daihim natabarra. Rabbana ighfir li wal walidayya wa lil mu'minin yawma yaqumul hisab. Usikum 'ibadallahi wa nafsi bi taqwallah. Wassalamu alaykum wa rahmatullahi wa barakatuh. Allah bu cümlemizi mübareş karar versin inşallah. Allah bu ayların ibadetini, orucunu, namazını bizlerden âli derecede kabul eylesin. Mövzumuz tevhid idi. O yere ki geldi, yetiştik ki Allah-u Teala Bekara suresinde deyir ki sizin ilahınız vahid olan Allah'tır. İlahukum vahid. O Allah ki la ilahe illahu. Ondan başka bir ilah yoktur. Rahman, Rahim'dir. Bundan istifade edip o mevzuya toxunuruq ki Kur'an'da tevhid hakkında ne ayeler var, hansı ayeler var tevhid hakkında ve bu mevzudan ne kadar çok danışsaq bize xeyirdir ki dəfələrlə bunu demişik, mərhum Əllamə deyir ki, dinin qısası, yığcamı tevhiddir. Bütün məsələlər tevhidin üzərindədir dində. Ümumiyyətlə, dinin özü nədir? Din bizim başa düşdüyümüz kimi hər hansı bir bəndənin həyatının Allah istədiyi kimi nizamı. İnsan öz həyatını Allah istədiyi kimi nizamlayır. İnsandan başqa nə qədər varlıqlar var, onlar konkret bir nizam üzərində yaşayırlar. İstər cəmadat, yəni cansızlar, istər nəbatat, yəni bitkilər, istər heyvanat. Bunların arasında fəqat insandır ki, insan nədir? Fəali muxtardır, insan azaddır. Necə ki, Əllamə ki misal getirir, dinin yığcamı tevhiddir. Biz başa düşdüyümüz kimi bunu bu cür başa düşək ki, hələ bir ki, keçən dəfə də demişdi, hələ bir kündədir, bu xəmirdən nə istəsən düzətəsən, istəsən hərişdə, istəsən düşbərə, istəsən xingal, istəsən nə istəsən hələ. Amma bunun kökü qayıdırsan əvvələ bu tevhiddir. Əgər Allah Teala həkimdirsə, mütləq məad var. Çünki bu boyda həngamə ki var, məadsız mümkün deyil. Hələ insan gəldi, yaşadı, yedi, içdi, artdı, çoxaldı, öldü, dünya dağıldı və səlam. Bu boyda
Her bir şeyi nizamla yaradan hikmet sahibi bu işi yarımçıq qoyan deyir ki, eğer Allah həkimdirsə, hikmet sahibidirsə, tabii ki ahiret var. Mead'ın özü qayıdır Allah'ın həkim olmağına. Eğer Allah adildirsə, ədalətlidirsə, tabii ki nübüvvət, imamət var. Allah adildirsə, lətifdirsə, lütf eləyəndirsə, bəli, din var, nübüvvət var, imamət var, yəni yaratmışsan, bu yol getməyi göstərməlisən insan necə yol gedir. Dinin bəzi əmirləri var ki, onun üçün heç Quran, Peyğəmbər, imam lazım deyildi. Vicdan kifayət edirdi, yalan danışma, qeybət eləmə, başqasının malını uğurrama, başqasının haqqına girmə. Çünki bunu özün tapa bilərsən, çünki sənə qarşı bu işlər olsa, sən narahat olarsan. Bunu vicdanın sənə deyir ki, bunlar olmaz. Amma bəzi işlər var ki, bundan sonra neçə min ildə yaşasan onları sən tapa bilməzsən, oruç tutmaqdır, namaz qılmaqdır. Hansı yollar ki var Allaha yaxınlaşmağın yolları, onun sirrini insan bəndə bilə bilməz. Ona görə Allahın nümayəndəsi gəlsin sənə başa salsın ki, nəyi necə elə. Yalanı hasan danışarlar, hasan danışmazlar. Hələ yalan var ki, orada yalan danışmalısan. Hələ yer var ki. Hələ yer var ki, insanın aybını örtməlisən. Hələ yer var ki, örtsün, böyük bir bədbaxtçılıq olar. Bunların yollarını göstərir Allahın nümayəndələri bizə. Bu da Allahın lütfündəndir. Allah lütf eləyir, bizə bu kəhkəşanı, bu kainatı verir. Yaxşı, sual çıxır ortalığa ki, Allah Taala belə bir məsələ qoyub ki, biz bu dünyada hələ əziyyət çəkək, orada hər şey yaxşı olacaq, qətiyyən belədir. Əslində Allah Taala deyir ki, sən özünü mənə təslim eləsən, özünü mənə təslim eləsən. Təslim eləmək sözdə asandır ya. Təslim eləmək birinci başlayır elə baxışlardan. Sən ümumiyyətlə bilmirsən nə yaxşıdır, nə pisdir. Sən ümumiyyətlə sən deyəndə insan bəndə, mən özüm. Yəni biz bilmirik ki, zövq nədir, ləzzət nədir. Hələ biz ləzzətlə zövqün fərqini ayırd eləyə bilmirik. Zövq mənəvi şeylərdə olar. Ləzzət maddi, cismani şeylərdə olar. Allah rəhmət etsin, Füzulinin beyti düşdü yadıma. Bir məhəbbət ləzzətindən bir xəbərdir zahidi qafil. Qafil zahid məhəbbətin zövqindən xəbəri yoxdur. Sonra deyir Füzuli, eşq zövqün zövq eşqi var olandan sonra. Adətən bunu belə zahirən tərcümə edirlər ki, zahid məhəbbətin ləzzətindən xəbəri yoxdur. Ay Füzuli, sən ged onu o əhlindən soruşunan, eşqin zövqini onu yaşayanlar bilər filan, belə deyir. Əgər hələ olsaydı, təhlili. Adama sual verərlər ki, xeyr ola, məhəbbətin ləzzətindən danışırsan, sonra gəlsin eşqin zövqündən danışırsan. Bu, başqa-başqa şeylərdir. Məhəbbət başqadır, eşq başqadır. Ləzzət başqadır, zövq başqadır. Mənin kimisi disə eybi yox, amma Füzuliyə yaraşan sözdür. Ona görə əvvəlindən başa düşmək lazımdır ki, Füzuli zahid sündür ki, məhəbbət ləzzətindən bir xəbər. Yəni, məhəbbətin ləzzətinə başı o qədər qarışıb ki, xəbərsiz olub zahid. Məhəbbətin ləzzətinin ucbatından bir xəbər olub. Məhəbbət ləzzətindən bir xəbərdir zahidi qafil. Sonra deyir ki, Füzuli, eşqi zövqün, zövq eşqi var olandan sonra. Sən eşq zövqini
Zövq, eşki var olandan sonra yine məhəbbətlə qurdalanan, bu ləzzətlə məşğul olan bilməz zövqün olan şeydir. Yəni sözüm onu gətirirəm ki, əvvəl biz başa düşməliyik ki, dünya özü nədir və nə üçündür? Yaşayış nədir, ölüm nədir? Biz ən böyük dəhşət ölümü bilirik. Amma ölüm qurtuluş yoludur, xilas yoludur, burdan çıxmaq üçün bir qapıdır. Əslindəki insanlar yaşayırlar, ölüm misalındadırlar. Haçan ölsələr, onda dirilirlər. Əbədi həyata gedirlər. Allaha təslim olmağın əvvəli budur ki, onun istədiyi açqını taxkinən dünyaya baxkinən. Əgər sən dinə gəlirsən, məqsədin dünyadan fəqət ləzzət tutmaqsa, sən anlamayacaqsən ümumiyyətlə ləzzət nə olan şeydir. Sən başa düşməlisən, ləzzətdən yuxarı şeylər var, zövq deyilən bir şey var. Allah-u Teala daha böyük işlər sənin üçün hazırlayıb. Biz hələ xırda-xırda ləzzətlərlə başımızı qatmışıq zahidi bir zövq kimi. Ondan yuxarıda nələr var, onları nə görmək istəyirik, nə özümüzə yaxın bıraxırıq. Sonra hadisələr baş verəndə atırıq bu qərəgün molların üstünə ki, hindi açıqla gör, bu niyə belə oldu? Niyə bu aləm deydi bir-birinə? Niyə görə bu bombalar töküldü başımıza məsəl üçün? Ki, bu əvvəlindən iş belə idi ki, sən hər şeyə hazır olmalıydın. Əgər bombadan qaçırsansa fərqi yoxdur. Hard olur olsa bomba töküləcək başqa. Gələndən elə məqsədin bu olmalıydı ki, sən hansı bir vasitə iləsə Allaha qovuşmalısan. O şeydə deyirik, niyə baxacaqlar? Yox, nəyə baxacaqlar? İnsan işlərini tənzimləməlidir Allah istəyən kimi. O din ki, deyir ya, bəndənin işinin tənzimləməsi, Allah istəyən kimi tənzimləməsi. Bütün varlıqlar onlara nisbətdə. İnsan nədir? Azaddır. Əgər azaddırsa, bu seçimdə azaddır ya. Bəndəçilikdə məcburdur insan. Ya Allaha bəndədir, əks təqdirdə şeytana bəndədir. İnsan zatən bir varlıq kimi bəndədir, amma seçimdə azaddır. Özün seçkinlə hansı birini seçəcəksən? Məhəbbətin ləzzəti ilə bir ömür oynayıb qafil olacaqsan, yoxsa eşqin zövqini seçəcəksən? Hər bir şey tohidə aidir. Allah-u Teala bir hadisəni danışır Quranda, danışır, sonda hər hansı bir mövzu olsun. Sonra o mövzuya uyğun bir əsmal hüsnanı deyir. Həqiqətən də Allah eşidən və biləndir. Həqiqətən Allah uca və əzəmətlidir. Həqiqətən Allah genişləndirəndir, cəlal qüdrət sahibidir, hər mövzuya uyğun. Elə mövzu var ki, onun axırını Allah-u Teala əzəmətli sifəti ilə deyilməlidir. Oğrunun əlini kəsin deyəndən sonra Allah deməyəcək ki, həqiqətən Allah qəfurur rəhimdir. Bu cəza məsələsidir də burada. Bunun sonu Allah-u Teala öz o cəlal sifətini göstərməlidir. Cəlal sifətini, əzəmət sifətini göstərməlidir. Hansı mövzuda Quran danışır, danışsın, bizə axırda gətirir, tuhidə bağlayır. Nə cür hadisə olur olsun və hətta bizi düşündürür ki, bu hadisənin bu sifətlə nə əlaqəsi var? Bunu axtarıb tapmaq lazımdır.
Çünki dinimiz təfəkkür dinidir. Allahın sifətləri haqqında biz düşünməliyik. Buna görə istifadə eləmişdik. İlahukum ilahu vahid ayəsindən istifadə elədik, gəldik. Hədid suresinin əvvəlindən danışdıq. Həşr suresinin 23-cü son ayəsi ki var. Allahın müəyyən sifətlərindən danışır. Biz bu haqda danışdıq Allahın məlik sifətindən, quddus sifətindən, səlam sifətindən, uzun nədən də Allahın sifətlərindən biri mümindir. Mümin. Bu haqda da çox maraqlanırlar ki, yəni biz adətən mümin işitmişik ki, bəndələrə deyərlər Allaha mümin deyən qəribə baxırlar bu məsələyə. Bəzi adamlar var, hər şey o tohid-tohid şuarı verməklə deyir, bəzi təriqətlər mi deyim, bəzi cərəyanlar mı deyim, insanlar mı deyim. Elə qışqırırlar tohid, bu şirkdir, tohid belədir. Tohid, tohid qışqırmaqla deyil. Necə ki, insanlar indi çatan-çatan haqq ədalət qışqırır. Görürsünüz, hamı haqq ədalətdən danışır. Məyər hamı adildir, hamı ədalətlidir, hamı ədalət tələb eləyir. Halbuki ədalət ortalığa gəlsə, ziyan çəkən özü olacaq. Amma yenə haqq ədalət tələb eləyir. Tohid deyənlərin də əksəriyyəti hələ. İnsan başa düşməli ki, tohid ona buna şirk damğası vırmaqla deyil, tohid yeri gələndə Adəmə səcdə eləməkdir. Zahirində görsən ki, tohiddən kənar bir şeydir. Tohid yeri gələndə Adəmə səcdə eləməkdir, tohid yeri gələndə İbrahim əleyhissalamın qədəmini təvaf eləməkdir. Ayağı qoyduğu yerə baş qoymaqdır, tohid yeri gələndə əmir sahiblərinə itaət eləməkdir. Tohid budur. Yox, fəqət Allah, Allahdan başqa heç kəs bu şuarı verməklə tohid olmur. Tohid sözdə deyil, tohid əməldə olmalıdır. Əməldə göstərməlisən, yaşayışından tohid zahir olmalıdır. O tohiddən doğan sifətlərdən də biri mümindir. Mümin yəni nə? Birinci elə iman gətirən. Belə-belə götürük. Ali İmran surəsində Allah Taala özü içindir şəhədəllah ənhu la ilahə illəllah. Allah Taala özü də la ilahə illəllahə neyir? İman gətirir. Şəhadət verir. Bu haqda inşallah gələn dəfə söhbət eləyəcək bu mövzunu. Ancaq bunun zahiri tərəfi hələ birinci olur ki, iman gətirəsən. İman gətirəsən nəni nə? Yəni, aman verəsən, aman da qalasan, əmin amanlıq yaradasan. Bəndənin mömin olmağı ilə Allahın mömin olmağının fərqi var. Bəndə əmin amanlıq yaradır birinci öz üçün. Bir kəs ki, iman gətirdi, bir kəs ki, mömin oldu, o aman verir. Aman, mömin, yəni aman verən. Mömin birinci kimi aman verir, özünə aman verir. Yəni, özünü amanda saxlayır. İman gətirmək hər bir şeydən amanda qalmaqdır. Necə ki, Allah Taala dedi ki, kəlimətü la ilahə illəllah isni, la ilahə illəllah kəliməsi mənim qalamdır, o qalaya gir. Orada amanda qalacaqsan, özün özvə aman verirsən. Din budur, birinci iman gətirdin, özün özvə aman verirsən. Bu haqda ikinci mövzumuzda danışacaq, geniş ya. Ancaq mömin odur ki, iman gətirir, özü özünə aman verir, özünü amanda saxlayır. Bizim dildə şey strahov eləyir, özü özünə aman verir. Allahın mömin sifəti odur ki,
Allah hər kəsə aman verir. Hər kəsi amanda saxlayır. Mömin yəni aman verən. Aman verən ha, mömin aman verəndir. Bəndə möminsə özünə aman verir. Nəydən aman verir? Allahın əzabından. Allah Taala da mömindir. O da aman verir. Nəyə? Bütün varlıqlara aman verir. Allah bizə amanında saxlasın. Bismillahirrahmanirrahim. Və lə əsr innəl insana ləfi xusr. İlləl-ləzina amənu və amilussalihati və təvasub bilhaq və təvasub bilsabr. Sadəqəllahiləliyyül-əzim. Allah Teala deyir ki, La ilahe illallah kəliməsi mənim qalamdır. Əvvəla, biz bu haqda bir dəfə danışmışdıq, yenə yadınıza salıram. Və izibtələ İbrahimə Rabbuhu kəlimatin, kəlimə söhbəti ki, Quranda işlənilir, kəlimələr. Həzrəti İbrahimin imtihanlarına Allah kəlimə deyir. Quranda Allah məxluqata kəlimə deyir. Kəlimə. La ilahə illəllah üçün bir kəlimə. Yəni, bizim başa düşdüyümüz bir söz kimi kəlimə o yox. Allah Teala yaratdıqlarına da kəlimə deyir. İmtihana da, hadisələrə də, filana da. Kəlimə deyib bizi düşündürür. Kəlimə yəni, hər bir kəlimə deyiləndə insanın beynində onun haqqında bir təsəvvür yaranır. Hər bir kəlimənin tərcüməyə ehtiyacı var və tərcümə olunandan sonra təhlilə ehtiyac var. Durub deyərsən ki, tərcümə elədik. Bəs təhlil? Buna həmişə mən bir dənə misal çəkmişəm yadınıza. İnşallah ki, yadınızda qalmaz. Məsələn, bir Yapon şairi Yapon dilində şeir deyir. Onu tərcümə elə. İndi mən Yapon dilində onu deməyim. Tərcüməsi belədir ki, anamı çiynimə alıb çayı keçirdirdim. Çayı keçincə, anam o qədər yüngül idi ki, belim sındı. Bu bel ağırlıqdan sınarda, bu tərcümə belə, digər bunu başa düş. Bel ağırlıqdan sınarda, yüngüllükdən bel sınmaz ki. İndi şair burada bunu demək istəyir ki, qocalıb, nə qədər anam zəifləyib, əldən düşüb, onun qocalığı, onun zəifləməyi, onun xəstə düşməyi mənim belimi sındırdı. Bunu demək istəyir. Demək, sözün, kəlimənin bir tərcüməyə ehtiyacı var, bir də təhlilə ehtiyacı var. Kəlimələr də belədir. Allahın o dediyi kəlimələr, Allahın dediyi o hadisələr. Onların bir tərcüməyə ehtiyacı var, bir də təhlilə ehtiyacı var. Özü də bu sözü gətirir, məsəl üçün, Bəqərə 124-də, Peyğəmbərə imamlıq verilmə məsələsində deyir, ki, Peyğəmbəri, İbrahim Peyğəmbəri bir neçə kəlimə ilə imtihanından sonra fətəmməhunnə imtihan qutardı, tamamlandı, filan oldu. İnni cailü kəlin nasi imamə, sən yer üzündə imam, insanlar üçün imam qərarı verirəm. Yəni, Peyğəmbər bir şeyi tərcümə eləyəndir, bir şeyi çatdırandı. İmam sonun başının üstündə durub, ta ki, hidayət yerinə çatdıran, necən aparandı. Biri tərcümə eləyəndi, biri təhlil eləyəndi. Biri buradan sənə başa salır, filan marşrutəmin, filan yerə ged, biri tutur əlindən lazım olan yerə aparır. O cümlədən də Allah Teala kəlimətü la ilahə illallah deyir. La ilahə illallah kəliməsi. Mənim qalamdır hisni və hər kəs mən dəxilə hisni ki, mənim həmən o qalama daxil olar, neydə qalar? Amanda qalar min əzabi. Bax, amanda qalan, Allah Teala aman verəndə, Allahın mömin səti babırdadır. Allah aman verir.
Amma Allahın aman vermək üçün şərtlər var. Diqqət elə. Allah bir şeyə aman verirsə bəndəsinə bir şərt qoyur. Daxil ol günən, lazım olan yerə. O lazım olan yerə ki, insan daxil olur, ha. Şərti var, yoxsa yox. İmam Rıza əleyhissalam nə deyir? Bir hədisdə gəlir ki, o şərtlərdən biri mənəm. Bir hədisdə gəlir ki, Əli İbn Əbi Talib o şərtlərdən biridir. Niyə? Düzgün yol üçün düzgün mütəxəssis lazımdır, düzgün müəllim lazımdır. Boş-boşuna bu yolu getməzlər. Mütləq mənada bu yol elə bir incə yoldur ki, bu yolu insan öz başına gedib çıxa bilməz, yol göstərən rahibər olmasa. Bəs Allah Taala hələ adildir deyə, latifdir deyə, lütf eləyəndir deyə, rəhimlidir deyə bu adamları verib, bizə bu yol göstərənləri verib bizə ki, Hüzuri deyir, gəzmə ey könlüm quşi, qafil fəzayi eşqidə, çün bu zəhranın güzərgəhlərdə min səyyadı var. Min dənə yerdə pusqu quran var, Allah Taala bir dənə yer göstərir sənə. Ora gəl. Və yolda da adamlar qoyub ki, bu adamların köməkliyi ilə gəlginən ora. Çünki hər tərəfdən səni şeytan əhatə eləyib yoldan çıxartmaq istəyir. Yaxşı, bu şeytan bizi ilə nə problemin var? Ay qurban olduğum, bu şeytan niyə salmışsan bizim canımıza? Sənin inkişafın üçündür. Sən onu ilə müharibə etməsən, inkişaf eləməyəcəksən. Bura niyə mehrab deyirlər? Bu qibləni, namaza ki, diyanırsan, üzü mehraba, şeytana hərb elan eləyirsən, bu müharibə meydanıdır. Şeytan səni hər tərəfdən istəyir ki, neynəsin, yoldan çıxatsın. Hindi şeytan balaca varlıqdır, yox. Yaşı gör, hara gedir, çıxır. Stajı gör, nə qədərdir. Bütün peyğəmbərlərlə vuruşan bir varlıqdır. Təcrübəsi də nə boydur? Allah üçün Zavidə rəhmət etsin. Orada o iblis əsərindədir, Arifə deyirdi. Arif mənə bırax, sən də mi övhama qapıldın? Biçarə çocuq, sən də mi iblisə tapıldın? O da bir dənə cümlə deyir. Dahilər, ulul əzmi nəbilər belə məndən heç bəcirə təxlisi giriban edəməzlər. Ulul əzm peyğəmbərlər dahilər məndən heç yaxa qutarmayıb, yapışmışam yaxalarından, bunlarla vuruşmuşam mən. Sən gəlmirsən mənlə, neyin söhbətini edirsən? Sən məyər şeytanı allada bilərsən, sən məyər şeytana hilə vura bilərsən, mümkün deyil. Yaşı səndən çox, staşı səndən çox, imkanı səndən çox. Sən onu yaddan çıxartırsan, o səni yaddan çıxartmır, sən yatırsan, o yatmır, sən unudursan, o unutmur. Nə qədər bunun bu işdə üstün cəhətləri var. Ən üstün cəhətlərdən biri də sənin içində onun bir dənə cəsusu var. Nəfs adında bir cəsus var içində sənin. Bütün hansı tərəfdən deyirsən, o səndən üstündür. Bəs sən nədən üstündür? Onda da bu boyda üstündən da mən nə vuruşum? Mənə təslim olun buna ki, daha sənə vuruşma olar. Allah-u Teala yol qoyub da. Deyir, mənə arxalan günən. Mənim qalam var, gəl, gir o qalaya orada amanda qal. Mənə təslim ol. Amma bu şərtlə ki, ona müharibə elan elə. Onu ilə balaca kompromisə gəldim. Və salam. O həmişə mən görmüşəm ki, xəstə həkimin yanına gedəndə həkim xəstə ilə belə bir söhbət edir ki, biz üçük. Xəstə, həkim, bir də xəstəlik. Əgər xəstə həkimlə birləşsə, xəstəliklə vuruşsa, qalib gələcək. Yox, haçan ki xəstəliklə birləşdi, onda həkimi yıxacaq. Özü də bədbaxt olacaq. Bu da belə bir şeydir. Ələm əhəd eləyikum, ya bəni Adəm. Biz əhdib bağlamadıq sizlə. Ay, adamın balaları. Ən la təbidu şeytan, ki şeytana ibadət eləməyəsiniz. Niyə?
İnnehu lekum aduvvun mubin. O sizin açık aşikar düşmanınızdı. Ben neyiniye? Ve ani ibuduni. Bana ibadet ediyor. Sırat-ı müstakim budur. Düzgün yol budur. Yolun deyir. Necə ibadet eləyək sənə? Onun için lazım olan adamlar yollamışam. Onlara itaat eləməklər. Ati Allah. Allah'a itaat eləyir. Necə? Ati ar-Rasul. Rasula itaat eləməklər. Ve ulul amr minkum. Emir sahiblərinə. Hamsının yolunu deyib də. Qatta bəyyənər rüşdü minəl ğayy. Beyan eləmişik artıq. Rüşdü də, ğayyı də. Neyləməlisiniz? Fəmən yəkfur bi tağut. Birinci, tağuta küfr eləməlisən. Tağutu içindən qovmalısan. Birinci, o bütxanaya gidib bütləri yıxmalısan. O bütü sındırmalısan. Büt bir deyil, bir neçə dənədir. Hərəsinin bir bütü var, birinin adı puldu, birinin adı qadındı, birinin adı maşındı, birinin adı villadı, o birinin adı nə bilim, nədir, qafiyələr də demək olar. Amma mövzumuz o deyil. O bütləri sındırmalısan, o qalaya daxil olmaq üçün onun yollarını qoyur. Muavvazeteyn deyilən bir şey var. İki pənah aparılan. Qul auzu bi rəbbin nas, qul auzu bi rəbbil fələq. Bu surələrin ikisinə muavvazeteyn deyilir. Bəzən o görürsən köhnə kitablarda yazırlar ki, məsələn, qədim kitablarda o öz terminlərinə, öz jargonlarına yazırlar ki, həmdədən sonra muavvazeteyni oxuy. Bilməyən adam axtarır 14 surəni ələk vələ gəlir, Muavvazətəyin surəsi yoxdur axı. Yəni bu söz kimi ona görə deyirəm ki, yadınızda olsun ki, Muavvazətəyin illər Fələq surəsi ilə Nas surəsi ikisi bir yerdir. İkisində də pənah aparmaq var. Pənah. Ki Allaha pənah aparmaq. Biri zahirdəndir, biri daxildən. Fələq surəsi zahirdəkilərdən Allaha pənah aparırsan. Qul əuzu bi rəbbil fələq. Və min şərri qul əuzu bi rəbbil fələq min şərri ma xələq. Məsələ elə o. Və min şərri ma xələqdir. Xəlq olunanların şərrindən ki, onu biz bilmirik. Ondan başımız çıxmır. Şeytan bizi bəzən bu cür aldadır. Fələq surəsi zahirdə olanlardan pənah aparmaqdır. Zahirdə. O zahirdə olanlardan böyle bilməməzliyimizdir. Bilmədiyimiz şeylər. Bilirsiniz, o qədər olub bilmədiyimizdən biz cəhənnəm yaratmışıq özüm üçün. Özlə, insan Peyğəmbərimizdir, insan bilmədiyi şeyin düşmanıdır. Neyi ki bilmirik, başlayırıq ondan danışmağa. Ondan özü ürəklə danışırıq. Bu dəqiqə ən aktual mövzulardan da biri din mövzusudur. Din mövzusu. Bak. Kimi dilləndirirsən, əllamədir. Kimi dilləndirirsən, Allah. Baxırsan ki, ki, bu elə şeylərdən naşır ki, indi gördüm, ustadımız da burada da acıraqdan Allah vücudunu selamet eləsin. İndi ustad yanında danışmaq çətindir. İndi bilirsən ki, ustad var burada. Adam var, rahatçılığla danışır, hətta bilir ki, bir ruhanı var. Arsız-arsızdır ki, sən məndən də yaxşı bilərsən. O ki, mən səndən yaxşı bilmirəm, mən bu işin içindəyim, nə sən məndən də yaxşı bilərsən. Elə şey var. Damı danışır, deyəmir. Bu mövzu sənin mövzundur, imkan ver, o danışsın. O mütəxəssis danışsın, insan bilmədiyi şey o qədər düşməndir ki,
Toxdan başın çıxmırsa, tox vurub öldürəcək səni də. Amma o lazımlı şeydir, bu işığı falan, indi bir saat işıq sönsə, hər şey diyandı, elə deyil. Bu lazımlıdır, amma bilməyən adam düşməndir də onunsa. Deyir və min şərri qavsəqə nizabə qab. Gecə hücum eləyəm. Əşi, gecə nə hücum eləyir sənə, o qədər şey. Ümumiyyətlə, gecə hücum eləmək məsələsi insanın bilmədiyi yerlərdən zərbə almağa deməkdir. Qaranlıqdakı hücumla gedir söhbət. Bilmədiyimiz o qədər yerlər var ki, oradan zərbə dəyir bizə. Gecə hücum eləyənlərdən biri elə zəlzələ idi də. Allah səbir versin, ölənlərə rəhmət eləsin. Ağır məsələdir, çətin məsələdir. Allaha sığınmaq lazımdır hər bir şeydən. İndi o şey ki, bizdən asılı deyil, ondan gedir. Məndən asılı olmayan işlər var ki, mənim üçün qaranlıqsa ora gecədir. Əgər bir şey üçün mənə xəbərim yoxdursa oradan, ora mənim üçün nədir? Qaranlıqdır, gecədir. Çətindir məsələ. Kənardan bizi süsdələyən, bizi gedməyə qoymayan işlərdən biri nədir? Əqidəmizi süsdələyən varlıqlardır. Əmin şərrən nəffasatı fülüqət. O əqidəmizə uqət düyündür, əqidə düyünlərdir. Əqd var, ha? Kəbin oxuyursan, ona əqd deyirsən, ha? O düyündür də. Toy ona görə toy düyün deyirlərdir, düyün var bağlamaq. Şərrin nəffal saltı fəl uqad. O bizim əqidəmizi süstləşdirən varlıqlar var kənardan. Bildiyimiz, bilmədiyimiz. Bir qulağın dibində dırdırdırdır, o qədər dırdır edir ki, o əqidəmi süstləşdirir. Və gözü açırsan, televizora baxırsan, televizorda istəyir, sosial şəbəkələrə girirsən, hara girirsən, orada əqidəvi süsləşdirən hər nə varsa, küçədə gedirsən, reklamından tutmuş, hara baxırsan, sənin əqidəvi süsləşdirməyə çalışırlar. Hələ bunu yapışdıraq ancaq, cad eləyən ərvatlardan gedir söhbət, hələ əl çəkində hansı zamandır yaşıyorsunuz, tanım bu cadını, cəmat. Raketlə göyə uçur, hələ yapışırlar cavabıdan. Əqidəvi süsləşdirirlər. Nə cavabı? İnsanın əqidəsi süsləşdi, heç nə. Və o cümlədən də içimizdə olan proseslər, o Nas surəsidir ki, içimizdə gedən proseslər, içimizdə olan şeytanlar, bunlardan insan gərək Allaha pənah aparsın ki, amanda qalsın. Və bunun bütün yollarını, bütün rızını, bütün şərtini, şurutunu Allah-u Teala bizi üçün qoyub. Çox asandır. Mütəxəssisə müraciət elə. Qeyri mütəxəssisə müraciət eləsən, çaşacaqsan. Sənə düzgün qapını göstərən adamı tapkinən, düzgün qapı əgər əhli beyt qapısındasansə, o qapıdan əl çəkmə. O səni məqsədvə aparacaq bu şərtlə ki, sən də nəfsuə qalib gələsən. Sən də istəyəsən Allahın amanında qalasan. Allah mümindir, Allah başqalarına aman verəndir. Allah bizi amanında saxlasın. Peyğəmbər və əhli beytinə sələvə zikr edir.